Qaqanjlar patlatsın deyilir, satsın olsa. Marketi işlediğim için bu evlilerim, her şeye elde edebilirim. Yani. Hesap bana girer. Rahman şortla giyip içeriyim. Bu kalsın da ben, ben giyerim. Ay, market bizim de uşağlar. Paket kurtaracağı bile geç Allah. Bizde cinler olmuyor, melek var. Şehirde bunu elememiştim, Allah var. Yoldu yol, oturmaya da yeri yoktu burada. Bak. Müşteri gel, Arap, Arabistan, müşteri. Bak bu yanına, bak kıraktı, bak ses bu yanına. Tam insanlarsa kanalıma hoş gelmişsiniz. Yeni videosun karşınızda. Bu videomuzda bir günü satıcı olmaya çalışacağım dostlar. Bakın bir gün satıcı olabilirim yoksa tembelim ben ne? Yoklayacaktı. Yani bu dünyada her şeyi yoklamak lazımdır. Ben de bana yoklama istedim. Markete buradan teşekkürümü bildirmek istedim. Çok sağ olsunlar ki koydular böyle bir video çekmek için. Heh. Gereydi. Gereydi bir tane kaşa. Qaqanız bir tane arada patlatsın deyin. Bir tane satıcı olsa. Bakın da siz de bu markete bundan sonra gelin. Mənim adımla gelin. Heç ne indirim olmayı. Sadece mənim adımı verin. Dur da böyle. Bu arada dostlar video kesmeden ve kanalıma abone ol. Video like edin. Əsas yazdan çıkartmayın. Çünkü böyle videoları bir çekmek için çok acı çekir. Market çayı dostlar, marketinize bakın, sevindiniz at market. Dostlar birinci videomuzda bu markete nasıl girmişti herhalde bilirsiniz de bilmem de biz videoları hansı gün yayınlamışım bu gece yani o tez bilmem özür bilirsiniz yani sevindiniz at marketti yani isteyen gelebilir ben adımı verin hiç ne indirim zaten elindelerinsiz yani kendi uşağı böyle şeyler bazarım var değil mi? Markete bak hoş gelmişsiniz girin girin market dostlar girin girin hoş gelmişsiniz market su var su içsiz tamam dostlar gördüğünüz gibi adınız ne oldu? Elçin dostumuz bize şimdi burada diyeceğiz ne eleme lazım biz de onlara eleyeceğiz. Çok sağ olsunlar bize burada çekişe izin verdikleri için. Bir günlük kulakçı olma böyle şey diyelim. Satçı olacak. Market bir tane geze bakalım. Sana da marketi. Dostlar marketiniz böyleydi yani. Çok bombastik, çok yaşayan var. Soklarımız reklam edin. Gatiyen bura bulur bir tane kuyruğundan bura kutlar. Burada saskalarımız var dostlar. Gelin alabilirsin. Hava saskalı herhalde. Bilmem yanındayım. Hava saskalı yok şey. Marketimiz kadar dostlar çıkardı. Burada gördüğünüz gibi meyvelerimiz. Marketi işlediğim için koyabilirim. Her şeyi eleyebilirim yani. Başarılı. Uşaklar neysiz deyin, çatışıyam, bunun mənliyidir, neysiz, su, sen neysiz, su, getdi dostlar bunları hiç suksa alalım. Hansı neysiz deyin, ne? Ya kola. Kola var, hansı su? Dostlar çatışıyam, mənim suklar zaten hiç ne yerini bilmirəm, Allah'tır. Kola burada suklar var dedi. Ha burada dostlar tatdik. Uzun müddet sıra suklarını satdı. Sprite, hansı Sprite hani? Kim ne daha istiyor, heç ne? Niye ben satıcı oldum ha? Pullar bana girecek indi. Gel siz verin de satıcıyam değil mi? Alarken bunları verip ya satıcıyam. Dostlar insan onların malları gelsin bana. Benim müşterim mallarını deneyeceğim. Sen hala yoktu alabalı. Onlara pul mənlik ya. Alabildi pul verdim ama ya. Satıcı olduğum diye niye pullar mənim vermeli ya? Dostlar burada Orbit adımız var ya. Kofe. Gece yatmamışız biz de kofe içmiş. Sizi gel de içebilirsin. Hesap bana girer. Burada sularımız var. Satıcı olduğum için ama çakadım da. Satıcıyam bunları çakatmalı ya. Satıcımızı böyle eləməli. Çünkü satıcı iyi. Ha paketlerimizi götürüp bunu sonunda. Korkumuzu asırı dostlar biz yazılıyoruz çünkü satıcının kolosuzu yani yardımcısı böyle deyim ola. Azərbaycan ile yardımcı da yardımcı kolosuzu da böyle. Sağ olun. Ben paketçi oldum he bu arada. Dostlar inşallah birazdan başlayacak. Bunlar neyse bu arada bir ne öğrendin bize? Bak okey. Ha bir, aa şükür. Pazardım. Geçen. Yapalım. İşte böyle işitirem olsun ya üzülür sahip bağışlayız. Aha ne kadar elde? 2 mal. Bence onlar aldığı için pulu ben koyayım. Dövüşün. 2.50. 2. 50 kat buradan merve veresizler aldı. Ha bir olmalı. 2. Bu 50 kat bir size vermeyeyim de. Gözün gözünü pakete koyayım elime ha. Olmaz ki. Bir satıcıydı burada. Eliyim herhalde. Oh da. Bunlar ne şey diye? Bir satılır bunlardan. Kıymet olmuyorlar. Bağışlayın. Ha. Götürüm. Bu kalsın da ben. Ben yerim. Bu ne kuyum? Gel gel gel. İnşallah tez bizim markete gelirsiniz. İnşallah sevindiniz daha. Gelin bu yanlara. Instagram'da bu yanlara bakın ne var dostlar. Bas çoklu. Yok düz. Yani, düzse ne saf var? Burada sert tuttum. Ben sert tuttum. Aa, iki tane. Yok bir tane. Düz attık. Rahman şortla giyip içireyim. Dostlar görürsünüz de ben şortla giyip içireyim. De yesin eşlama. Üreyliler. Dostlar bunlar burada dağıdıklar. Markete giriyende böyle şeyler elemeyin de. Karşı olun sizden. Çünkü onlar da eziyet çekirler akı. Satçı olmak eziyet istiyor. Yani biz de eziyet veririz satçı olurum. Ay bunu ne diyor bu? Ben dedim bunların tersini koyup demeli şey için koydular. Aldı böyle şeydi. Yani öyle danıştı mı indi. Dardı. Buna cahdi. Buna fikir vermeyi oturaca yerine yani. Market bizim de uşağlar. Hıh. Lavaşçıları ye. Bak çipsime düşürdü bu. Böyle eləməyin. 2 manat bunu yer düşürdən də fikir verin. Sevimli dada gəlin və qəşən ucuz şeylərinizi bizdə alın. Gəlin sevimli dad. Qəşən şeylər, neysi, əyləncəli şeylər. Ürəvi suq hissiz. Girin suqunuzu alın, için sərinli. Bu yay ayında marujna alın. Sevimli dada gəlin.
sevimli olun çıxın mağazadan. Gəl ay müştəri, gəl. Müştəri ay gəl. Ən əsası gəlin su qalın gedir. Oy, damarız neçədir? Mən bunu almışım bir dəfə. Neçədir bu? 50 qəpik. Satacağım, qiymətlərini bilmirəm. Oscar, Oscar Eskimo, Oscar Eskimo, Oscar. Mən maruj nə istəyirəm? Oscar maruj nə yoxdur? Paketə salaq. Biz böyük bir dəfə. Bu nə ayran nə qarışdırır, heç nə olmaz. Yavaş üzərinə dostlar, yəni bunlar bir dəfə heç nə olmaz. Amerika birdən təkrar edilməyib ki. Kula verir oradan da. Kula, böyük balca. Orta zəyir, orta zəyir. Yoxdur. Yoxdur, yoxdur. Orada çox sağlam. Paket qutaracaq bir dəqiqə, salla. Bunlara, bək. Badamlı su için badamlı yaşayın. Ben burada qul olsun yardımcıyam. Nəsə, nəsə siz deyin mənə, nə istəyirsiniz? Etici? Bizdə cinlər olmur, məliklər. Yox, bizdə elə şey olmur. Yox, etici olmur. Etici istəyir, sizlər aldı. Ya etici yoxdur, bundan verə bilərik sizə. Baxın. Halva. Hə. Halva etici, sağlam yaşayın. Qaqa, sağlam yaşayın, götürün. İndiki cavanlar da heç nə istəmir. Halva, halva çörək ya da etici. Etici nədir, yala. Bab onu düzgün, xahiş edirəm, onu düzgün. Bu təkillərdə bura bilinir. İris konfet. Həmişə dişi yapışan konfet. Heç xoşlamıram bu konfetləri. Allah qı. So. Hə. Sizə 1 manat. Dişi ləfçəni yoxdur. Onu da mən verəm. Yox, dişi ləfçəni nəsə mə verəcəm. Yaxşı, gəl bu bir dənə xeyir burada. Gözlə bir yaxşı gözləyin. Gəşən. Nə qədər? 60 qəpik. Sizə 60 qəpikdir. 2 dəfə gəlməsin məktəbə. 20 qəpik dişi ləfçəni. Yaxşı, ver. Nədir verməliyəm sizə? Buyurun. Yəni, iki dəfə həmişə gələndə dostlar, önə şey eləmirik ha, həmişə. Çünki birinci də gələndə biraz hörmət elədi, ikinci də gələndə yox, olmaz bu. Çünki həmişə bir. Mən iki dəfə gələcəm. 10 sıra verir isə, qalsın sıra. Təbəri, sən mənə 60 qəpik verməsin. Heç də olmaz, yəni siz iki dəfə gəldiyiniz üçün belə olur, öyə. Yəni, soxursan qəpik verir bura. Buyurun, buyurun, buyurun. Sağ olun. Dostlar, indi vedrəyə götürdük, gedirik atmağa. Yəni, şəhərdə bunu eləməmişdim, Allah bu. Sağa get, dön dedi. Ha, bu nə zibildir yala? Nə? Visinka. Visinka nədir yala? Çox qəribə şeylərdir, yəni satıcı oluruq. Yəni biz də buna öyrəşirik. Hə, baxırıq indi. Hə, zibildir qabı burada. Tapdı, şükür olsun. Buraxmıyor, hə? Qabaqda yer var. Şurada atıram, yəni keç nə olmaz məncə. Zibildir qabı durur. Buna götürür, hə? Ədəbədir, yox, onlar durur deyək. Hə, zibildir şeydir. Ədəbədir. Əl də buyur, keç nə olmadı. Nə baxır? Zibilə də əl salmamışdım. Zibilə də əl saldım bundan sonra. Atıb, ancə ədəbədir yala. Heç nə yoxdur burada, ədəbi. Düş, tap, düş. 127. Zarı getdik. Sevimli dada gələn müştəri. Marketimizə baxa kimsə gəlir, bilsə necə? Aha, burada zibil qalmırdı, biz bunu atmaq. Heç kim demir, Allah ki, biz gedib fırlanırıq. Marketimiz ucuzdur, dostlar, gəlin. Dostlar, necə gəldi yenə? Müştərilər burada dolaşır, deyir ki, bəxmən, bəxmən, bəxmənzlar. Paket də açılmır. Alverdi, mambalı su istəyirəm. Bankrot edirsin. Bizi öz pulumla alırəm. Müştərilimiz gəldi ki, suyu buyurur ağa. Neçə idi? 5 qəpik. Bu işi biz böyük bunu veririk. Dostlar, bu pulu biz veririk, 60 qəpik. O göy, 1 manat verin ona, biz veririk. Öyü lazım deyil. Yox, biz bir deyil, hədiyə edirik. Ya Allah qəyə. Lazım deyil. Hədiyə edirik. Ya valla billah. Götürün, götürün, xarşı götürün. Buyurun biz 60 qəpik bura. Sağ olun, çox sağ olun. Ya 60 qəpik verdi, yəni böyük şey eləmirik biz də. Çox əzizli işdir. Bəlkə uşaq baxdı getdiyini deyir ki, uydu, baxdımış, hansı adammış, valla. Aynı, əlinizə paketlə gedə baxın, nə var? Yoldu, yol, oturma, hədə yeri yoxdur burada da. Dayı, bunlar halaldır. Bu çörək idi, ola. Çörək yoxdur, Allahdır. Brinkid Market, Saddi. İngilis dilim də var mənim, nə bilim o nədir? Evdə düyü yox idi. Çalışam, bəli, çalışam. 70 qəpi, baxıcılırdı, gəlmir. Bu nədir, ola, aşk göbələk deyil bu. Göbələk yox, şeydir o. Hə, göbələk. Bu sənin logo olsa yaxşı olur, deyək, sevimli daqdiyə. O çaşmalara. A, bu çay deyə, bu içməyə xoşum gəlmir dostlar. Limon tadı verir. Çox mənasız çaydır da. Həm də yeni deməyir, çünki yeni deməyir, satıcı olduğumuza görə mənasız burada iki tərəfdir. Nə demək lazımdır? Hər şeyə hə demək lazımdır. Necə şeydir? Bulması şeydir. Biraz güplama lazımdır. Deyə müştəri belə sağıram. Hər şey ucuzdur yəni. Mənim adımdan gələnə 1% indirim var dostlar. Gəl müştəri, gəl. Müştəri, müştəri. Maşınları dayandıracaq, biz öyle içəri salmaq lazımdır, Allah qı. Mən gələm kasaya, müştəri gedir. Müştəri yoxdur. Müştəri, gəl. Ərəb, Ərəbistan, müştəri. Welcome sevimli dad, müştəri welcome, welcome. Welcome sevimli dad. Gəlin sevimli dad dostlar. Müştəri çağırım, yenə özüm girirəm, heç kim yanına. 10 dəfə girmişəm bura. Paket lazımdır. Tamam.
normalize işte, maraqlı işdir. Məncə maraqlı idi. Qəşin işdir, yəni əziyyət verib bəhrəsini görməlidir. Dostlar, yəni sizə işdir, yəni əməyinizin haqqını görün. Biz görmürük əncələ, hələ də müştəriyə gəlirik, qalas alır gedir. Dostlar, müştərimiz tapıldı. Qəşin 60-90, oy. Görürsən, mən başım belə aldadılar adamı. Buyurun, yaxşı olsun sizə. Yenə ikinciyə gəldi, yaxşı olsun, çoxlu şey alındı. Yəni, az şey almayın. Müştəriyə baxın dostlar. Müştəriyə almır, götürmür. Çox sağ olun, yəni satıcıya da bunu verdiyinizə qədər çox sağ olun. Sizə sağ olun. 60 yapın. Çox sağ olun. Aha, müştəri gəldi. Vay. Bəlsən, yəni. Gələn 4 mətəli gəbik Paketi qoyum Paketi qoyum İstəmirdim Uşaq Yaddan satılan müştəri Rus idi sənə Rus müştəri Nə dayın yerini onu baxın necəyib Deməyə gəlmə Buyurun Dayı burada yorulur Allah Burada bunun götürməsi var Hava olsun dayı sizə Burada güzgü var əncə Pıçal nədir ya Dayı bu pıçalar təzədir model yoxsa əncə Yox, elə bunu kəsiblər, yarısını kəsiblər. Geçən səliqəlidir, yəni səliqəyə yerdir, gələ bilərsiniz. Kassa bura, kassa bura, bir şeydir ki, təqvirlər işi. Bu mürəm görə bilir, o taraf. Qarabəli yürüsün. Hə, oldu. 2, 1-40. Aha, müştərilə gəlirlər dostlar. Müştəri gəlində adam sevinir. Buyurun. 60 qəpik. Sağ olun. Sağ olun, çox sağ olun. Bir dənə qara nazik mat verirəm. Haa, öz gedişi götürürdü bu. Gel, bu yanlara gedək. Yavaş gedək, çörəcad bax, bax. Evdə öyrənmişəm dostlar, çörəcad olan yeri yavaşdan eləmək lazımdır, belə. Çörək evdə ev yeri qalqalıq. Yox, yəni də burdan toz qalxanda qalxa bilər də mikrozad ola bilər. Əskərliyə, indi öyrəşirəm, mən əskərliyə zadım, belə. Əskərliyə niyə süpürürəm, əsələn, mən ne verirdiysə? Süpür gəldi, uydum mən əskərliyə də. Bu yanlara heç kim fikir verməz. Amma müştəri fikir verməz, amma sən fikir verməlisən bura. Çünki niyə? Baxmalısın, necə bir yerə gəlmişsən, necə bir yerdir. Çünki burada əziyyət verib bəhrəsini görmək lazım, mən də əziyyət verir. Biz axırda pul verildi. Hə, bir də əziyyət vermək istəyir. Çəkdin, gəl. Mən burada süpürəmdən danışırlar, bilmirlər. Siz ingilissiniz? Rus? Hə, bu ən axırıncı şeylər bunlar var ha, adam öldürüldü. Bravo, bravo. O, süpürürsən gəlmir də. Hə, evdə belədir Allah. Evdə süpürürəm, deyim. Evdə süpürürəm. Xəyir süpürürəm, və eləməmsə, indi məzələnmə də. Gül, suyumu gətirəm, bir deyil. Mən gəlim, suyumu gətirəm. Suyumu içdən. Mən kolum. Yox, istəmirəm, yox, mənə suyumu da içirdilər, görürsünüzsə, burada içdirəm, mənə gedir suyumu da içirdilər. Onun ətki, həm kassiyarəm, həm süpürürəm, həm əhz satırım, nə istəyir bundan sonra? Qızla görürsünüz, yəni bu işə hər şey qatirdir. Yazın, İnstagrama, altı qoyun. İnstagram, dostlar, İnstagram yazın da, dostlar deyin də qızlar da, yəni, olan siz yazmayın çox, yəni, lazım deyil. Yəni, qızlar yazsa, yəni, takib edəsən, cavab verəcəm. Yəni, cavab verənə bir şey göndərəm, alpoyn qod, qızlara alpoyn qod göndərəm, yaxşı, İnstagramda mən yazsalar, takib olsa, alpoyn qod. Onu deyil bir, nə idi? Alpoyn qod. Bu zibil qabı nədir? Bu zibil tökülü deyil. Heç nə var. Qardır, bunu verik xalı. Rusça nə dedilər? Çox sağ olun, sağ olun. Yəni, süpürdük sistemi, yəni tərtəmiz əldik. İnşallah yaxşı bir yer olacaq burada. Yəni, inşallah. Biz də ünlü olacaq və bura gələcək. Deyəcək ki, biz burada satçı olmuşuq. Satçı olacaq bizdə. Yəni, satçı olmaq pis deyil. Yəni, bunu göstərəm. Hər şeyin bir gözəlliyi var. Məsələn, satçı olmanın gözəlliyi. Məsələn, əylənmək, müştərilərə xidmət etmək. Çox sağ olun. Dostlar, videonun sonuna gəldik. Yəni, çox sağ olsun Elsin qardaş və anlı burada əmək verənlər, nəsələ, yəni burada çalışanlar çox sağ olsunlar bizə bu icazı verdilər ki, burada sevimli dat-dat çəkiş edir. Biri bəyənməyə, kanala abunə olmaq, yaddan çıxartmayın. Çünki bu videoda çox əziyyət verdik, çox əmək verdik. Yəni, sağ olun, dostlar.